Zəhmət olmasa videodakı xəbərləri izləyərək videonu bəyənin. Videonun aşağısından Qarabağ Azərbaycandır yazın ki, erməni şərəfsizləri kanalı şikayət edə bilməsin. Ukraynanın Avropa İttifaqına daxil olması üçün göstərilən səyləri yüksək qiymətləndiririk. Bu sözləri Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan deyib, lakin mən Avropa İttifaqı üzvlərindən soruşuram. Siz niyə hələ də Türkiyəni qəbul etməyə tərəddüd edirsiniz? Ukrayna ilə bağlı göstərdiyiniz əsaslığı Türkiyə üçün də göstərin, yoxsa kimsə Türkiyəyə hücum etsə Türkiyəni gündəmə gətirəcəksiniz, deyə Erdoğan Avropa İttifaqına iradlarını bildirib. Ukrayna Rusiya ilə danışıqlara hazırdır. Bu barədə Ukrayna prezidenti Vladimir Zelenski bildirib. Qeyd edək ki, bu arada The Times deyir ki, 400-dən çox Rus muzlusu Kremlin əmri ilə Zelenski və onun hökumətini öldürməyə çalışır. Ukrayna prezidenti Vladimir Zelenski general Nikolay Jirnovu Kiyev hərbi administrasiyasının rəhbəri təyin edib. Alpaz xəbər verir ki, bu haqda informasiyanı Interfax Ukrayna agentliyi yayıb. Paytaxtın müdafiəsi hər şeydən irəlidir. Ona görə də şəhərin müdafiəsinə zəmanət vermək, düşmənin paytaxtımıza yaxınlaşmasını əngəlləmək üçün müharibə zamanı Kiyev hərbi idarəsinin rəisi vəzifəsində peşəkar hərbçi təyin etmək qərarına gəldim. Hərbi administrasiyanın rəhbəri general Jirnov Nikolay Nikolayeviç olacaq Nəşir Zelenskidən sitat gətirib. Rusiya ordusu Ukraynada qarşısına qoyulan məqsədə çatana dək xüsusi əməliyyatları davam etdirəcək. Gündem az xəbər verir ki, bunu Rusiyanın müdafiə naziri Sergey Şoygu bildirib. Bizim əsas tapşırığımız Rusiyanı qərbin hərbi təhlükəsindən qorumaqdır. Rusiya silahlı qüvvələrinin qruplaşmaları qarşıya qoyulan məqsədə çatana dək xüsusi hərbi əməliyyatları davam etdirəcək nazir qeyd edib. Şoygu əlavə edib ki, zərbələr yalnız hərbi obyektlərə və yüksək dəqiq silahlarla endirilir. Ukrayna Belarusa qabaqlayıcı raket zərbəsi endirə bilər. Gündəmaz Ukrayna 24-də istinadən xəbər verir ki, bunu Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov söyləyib. Lazım olduqda Ali Baş Komandan tərəfindən bu barədə qərar verilsə qəbul ediləcək deyə o bildirib. Ukraynanın 14-cü Knyazovsk briqadasının hərbiçiləri sutka ərzində Rusiya qoşunlarının 2 bölüyünü məhv edib. Bu barədə Onyan məlumat yayıb, bildirilib ki, Ukrayna hərbiçiləri həmçinin Rusiya hərbiçilərinin olduğu avtobus ələ keçirib. Qeyd edilir ki, Rusiya silahlı qüvvələri 29 təyyarə, 29 helikopter, 198 tank, 846 zirehli döyüş maşını, 7 ədəd hava hücumundan müdafiə sistemləri, 3 ədəd İHA, 60 gəmi, 2 ədəd Katyer itirib. Xatırladaq ki, daha əvvəl Ukrayna silahlı qüvvələri Berdyansk aerodromunda Toçka onu vuraraq qarşı tərəfin texnikasını məhv edib. Ukraynanın Xarici İşlər Naziri Dmitri Kuleba ilə Çinin Xarici İşlər Naziri Van Yi arasında telefon danışığı olub. Məlumat Ukrayna Xarici İşlər Nazirliyinin Facebook səhifəsində yayılıb. Ukraynalı nazir Çinli həmkarına Rusiyanın Ukraynaya qarşı silahlı təcavüzünü inkişaf etdirməsi barədə məlumat verib. O, Van Yi Pekinlə Moskva arasındakı münasibətlərdən istifadə edərək Rusiyanı Ukrayna xalqına qarşı silahlı təcavüzü dayandırmağa vadar etməyə çağırıb. Çinli nazir Ukraynanın ərazi bütövlüyü və suverenliyini təsdiqləyərək iki tərəfli münasibətlərin strateji xarakterdaşlığını qeyd edib. O, Dmitri Kulebunun əmin edib ki, Çin həm də BMT Təhlükəsizlik Şurasının üzvü olaraq Ukrayna torpağında müharibənin dayanması üçün bütün imkanlardan yararlanacaq. Rusiya qoşunları raket zərbələrinin intensivliyini azalır. Bunu Ukrayna Prezident Aparatının rəhbərinin müşaviri Aleksey Arestoviç deyib. Raket zərbələrinin intensivliyi ona görə azalır ki, Rus qüvvələri öz raket potensialının ən azı 3-də 2-sindən istifadə edib və indi bu ənənəvi əyləncə tədricən puça çıxacaq, deyə Ukrayna rəsmisi bildirib. Eyni zamanda Arestoviç qeyd edib ki, əsasən gecə saatlarında Kiyev və Xarkova hava və raket zərbələri endirilib. Onun sözlərinə görə Kiyev hava hücumundan müdafiə qüvvələrini Rusların 5 təyyarəsini və 3 hava hücumundan müdafiə sistemini vurub. Arestoviç söyləyib ki, Rusiya ordusu öz qüvvələrini əsasən Kiyev və Xarkova ətrafında cəmləşdirib.
çalışdırır. O, rusların bu şəhərləri mühasirəyə almağa çalışdığını vurğulayıb. Amma ümumilikdə vəziyyət nəzarət altındadır və hərbi rəhbərliyimiz onlara nə etdiklərini yaxşı bilir deyə Arestovich deyib. Türkiyənin Cumhuriyyət Xalq Partiyasının İstanbuldan seçilən deputatı Mahmud Tanal, Ukrayna'ya karşı hərbi əməliyyat əmri veren Rusya Prezidenti Vladimir Putin ve Başnazir Mikhail Mishustin, Müdafiə Naziri Sergey Shoigu, Xarici İşlər Naziri Sergey Lavrov, Baş Qərargah Rəisi Valeri Gerasimov ve diğer məsul şəxslər hakkında soyqırımı, insanlığa karşı cinayetler, beynəlxalq hüququn pozulması maddeleri ile Ankara Baş Prokurorluğunda cinayet işinin kaldırılmasına çağırış edib. Milletvekili Mahmud Tanal Media Türk TV açıklamasında bu müraciət edərkən Türkiye Cinayet Məcəlləsinin 76 ve 77-ci maddelerini əsas götürdüğünü bildirib. Türkiye Cinayet Məcəlləsinin 76 ve 77-ci maddelerində soyqırımı ve insanlığa karşı işlenen cinayetler hər hansı din, irq ve məzhəb fərqi əsas götürülərək insanlığa karşı işlenen cinayet kimi göstərilir. Eyni zamanda mülki əhali yerleşen ərazilərin Cenevre Konvensiyasının maddelerine uygun olarak bombalanması, mülki əhalinin hedef götürülmesi insanlığa karşı cinayetdir. Türkiyəli deputatın sözlerine göre müharibənin özünün məxsus kanunları var ve bunlara əməl etmək lazımdır. Kanunlar bundan ibarətdir ki, sən ancaq özünü müdafiə məqsəd ilə müharib edə bilərsən. İndi Ukraynada gedən müharibədə mülki əhaliyə, qadına, uşağa, yaşlıya hücum edildiğini görürük. Buna göre de Türkiye Cinayet Məcəlləsinin 8-ci maddəsinə uygun olarak insanlığa karşı işlenen cinayetler ve soyqırım ile bağlı məhkəmələrimiz səlahiyyətlidir. Elə bu məqsədlə mən şikayet etdim. Eyni zamanda Ermənistan Azərbaycana hücum edən də eyni cinayetlərlə bağlı şikayet etmişdim. Milletvekili qeyd edib ki, şikayetlə bağlı ölkə prokurorluğu təhqiqat mərhələsindədir. Bu proses davam etməkdədir. Çünki hücum edilsə belə dürüstlüyə riayət etmək lazımdır. Savaşda qanunlara uyğun davranmaq lazımdır. Yəni burada mülki əhaliyə qarşı işlənən güc qeyri-mütənasibdir. Savaş üçün səbəblər olmalıdır. Ancaq hazırki müharibə haqsız səbəblər üzərində qurulub. Rusiyada yaşayan Amerikalı ekspert Andrew Koripko'nun müsahibəsini təqdim edirik. Rusiya ile Ukrayna arasında müharibə 6 gündür ki devam edir. Rusiya bunu öz təhlükəsizliyinin təminatı üçün etdiyini desə də, Qərb və Ukrayna buna açıq işgal kimi qiymətləndirir. Sizcə, bu məsələdə tərəflərdən hansı haqlıdır? Prezident Putin 21 dekabr, 21 fevral ve 24 fevral tarixli çıxışları zamanı səbəbləri açıqlayıb və bunu Kremlin rəsmi saytında oxumaq olar. ABŞ'ın rəhbərlik etdiyi NATO Rusiya karşı geləcəyi hücumları həyata keçirmək üçün Ukraynada gizli hərbi infrastruktur yaradıb. Rusiya liderinin sözlərinə görə Rusiya sərhədləri yaxınlığında raket əleyhinə sistemlər və zərbə silahlarının regional yerləşdirilməsinin artırılması vasitəsilə Rusiyanın cavab nüvə zərbəsi imkanlarını zərərsizləşdirməyə imkan verəcək. Rusiya Ukraynadakı xüsusi əməliyyatı ilə gələcəkdə daha böyük münaqişənin qarşısını almaq istəyir. Buna səbəb Rusiyanın Ukraynada kampaniyasından bir neçə gün əvvəl Donbasda vətəndaş müharibəsinin 3-cü raunduna başlamaqla ABŞ Kiyevi BMT Təhlükəsizlik Şurasının təsdiq etdiyi Minsk razılaşmalarını pozmağa davam etməyə təşviq etməsidir. Bundan əlavə Rusiya rəsmiləri dəfələrlə vurğulayıblar ki, Moskva, Kırım və Donbasa baxmayaraq münaqişə bitdikdən sonra Ukrayna ərazisini işğal etmək niyyətində deyil. Buna görə də münaqişənin Rusiya şərhi və ona aparan hadisələrin artıcılığı Ukrayna və ABŞ başda olmaqla Qərbdən şərhinə nisbətən tənqidə daha dözümlüdür. Sonuncu şərh Rusiyanı qondarma təcavüzkar səhvinə qoyur, bu da onların Rusiyaya qarşı uzun müddətli hibrid müharibəsinin, informasiya müharibəsinin aspektinə uyğundur. Bu öz növbəsində tənəzzülə uğrayan hegemonluğunu bərpa etmək üçün ABŞ-ın öz maraqlarına uyğun geostrateji siyasətdir və ictimaiyyət üçün ağlabatan bəhanə yaradır. Sizcə müharibənin genişlənməsi ehtimalı varmı? Hər hansı bir münaqişənin böyümə şansı həmişə var. Lakin Prezident Putin fevralın 24-də səhər tezdən Rusiyanın Ukraynada keçirdiyi xüsusi əməliyyatla bağlı verdiyi açıqlamada xəbərdarlıq edib ki, onun ölkəsinin hərbi qüvvələri üçüncü tərəflərin onun missiyasına müdaxilə etmək cəhdlərinə qətiyyətlə cavab verəcək. Bu, NATO-nun müharibə zonasına birbaşa müdaxiləsi perspektivlərini xeyli azaldır. Hərçənd ABŞ-ın rəhbərlik etdiyi anti-Rusiya hərbi bloku Ukraynaya daha çox silah göndərməyə tövsiyə götürür. Bu güman ki, münaqişəni o qədər də gərginləşdirməyəcək. Çünki indiki dinamika Rusiya silahlı qüvvələrinin Ukraynada öz ölkələrini
milli təhlükəsizliyinin qırmızı xətlərini təmin etməkdə hərbi uğur əldə etmə rəhbəsində olduğunu göstərir.